Azərbaycan Statistik İnformasiya Xidməti ASİS statistik məlumatların yayım sistemi təqdim edilib. ASİS sadə strukturda və məlumatların yayım sayəsində beynəlxalq səviyyədə tətbiq olunan standartlara uyğun üslubla hazırlanıb. Müasir dövrdə statistik istehsal prosesinin təkmilləşdirilməsi və beynəlxalq müqayisəliyinin təmin olunmasında informasiya texnologiyalarından istifadə vacibdir. Bunun üçün innovativ texnologiyalar əsasında statistik potensialın gücləndirilməsi tələb olunur. Bu prosesdə rəsmi statistika sistemində vahid platforma üzərində meta məlumatlarla müşahidə olunan məlumat bazasının yaradılması xüsusi rola malikdir. Dövlət Statistika Komitəsi də məlumat bazalarının müasir yayım standartlarına uyğun istifadəçilərə təqdim olunması istiqamətində addımlar atır. Bu addımlardan biri Azərbaycanın Statistik İnformasiya Xidməti, statistik məlumatların yayım sisteminin istifadəyə verilməsidir. Sistem Azərbaycan Dövlət Statistika Komitəsi və Koreya Statistika Komitəsinin birgə Azərbaycan Respublikasında statistik potensialın gücləndirilməsi layihəsi çərçivəsində hazırlanıb. Bu xidməti istifadəyə verməklə istifadəçilər öz istəklərinə uyğun olaraq cədvəlləri qurmaq, daha məlumatları asan şəkildə əldə etmək, eyni zamanda həmin məlumatların inteqrasiyasını öz kompüterlərinə yükləmək, başqaları ilə paylaşmaq, bir sözlə müxtəlif sahələr üzrə məlumatları eyni formatda, eyni vizuallıqda görə biləcəklər və hesab edirik ki, bununla biz rəsmi statistika istehsalı prosesindən vacib mərhələlərindən biri olan rəsmi statistika məlumatlarının yayımı hissəsində istifadəçilərin ehtiyaclarının qarşılanması sahəsində müvafiq təkmilləşdirmə həyata keçiriləcəkdir. Bu sahənin inkişaf etdirilməsi üçün Dövlət Statistika Komitəsi bir çox beynəlxalq təşkilatlar və inkişaf etmiş ölkələrin aidiyyatı qurumları ilə fəal əməkdaşlıq edir. Koreyanın Nurimsov şirkətinin baş meneceri Kyun Yang Kim və Dövlət Statistika Komitəsinin informasiya texnologiyaları şöbəsinin müdiri Çimnaz Əliyevə layihə çərçivəsində 2018-ci ildə birgə görülən işlər barədə məlumat verdilər. Sonra ASİS statistik məlumatların yayım sistemi real vaxt rejimində təqdim olundu. Qeyd edək ki, ASİS sadə strukturda və məlumatların yayımı sahəsində beynəlxalq səviyyədə tətbiq olunan standartlara uyğun üslubda hazırlanıb. Bu isə rəsmi statistika məlumatlarının ölkə istifadəçiləri yanaşı xarici ölkə vətəndaşlarının və beynəlxalq təşkilatların da rahat istifadəsinə imkan verəcək. Aytan Abdulova, Tarih Yolçuyev xəbərlər.